Pasientimizin ağrılışı çəkilməlidir bu ağrılışı. Çox narahatdır, çox qorxur. Təxminən ay yarım öncədən, 2 ay öncədən mənə rentgenlər atmışdılar ki, bu diş çəkilməlidir, necə olacaq, nə tür olacaq, hara gedək, nə edək, həkim axtarırlar. İndi sonradan gəzib-gəzib gəlib bura. Baxa görüm, çəkməyə çalışa görüm, çəkə biləcəyimi. Çəkir. Amma çox qorxur. Yəni belə deyin, qorxursuz yoxsa qorxmursuz? Qorxursuz, bəlkə qorxursuz, amma danışmaq istəmir də, olmaz. Baxa. Dişi çəkməyə çalışır. Artıq müalicə üçün bura nəsə işlər də gedib. Bizim iş deyil işdə. İçi boşdur, dişin qırılır. Çətin çıxacaq, çünki böyük geçer. Çünkü içi boşdur dişin. İçi boş olduğu için üstü kırılır. Ama böyle de uzun. Tamamen kökler, tam söz kaydasında. Dişimiz çekildi. Hı? Ha, çektik şu anda. Ağrı hissedir. Ha. Ha? Ay yarımda korkmağı da yerdi. Yok ha. Bağlayayım. Düz bağlayayım. Sağ olun. Korkmağa değer değmez.